Azərbaycanda koronavirusun yayılmasının və onun törədəbiləcəyi fəsadların qarşısının alınması məqsədilə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2020-ci il 28 dekabr saat 06:00-dək uzadılır. Bununla belə son günlərdə COVID-19 virusuna yüksək yoluxma dinamikası qeydə alındığından qadağaların tətbiq edilməsinə qərar verilib. Qadağalara əsasən sərt karantin rejimi tətbiq edilən Şəki, Lənkəran şəhərləri, Qax, Zaqatala, Biləsuvar, Cəlilabad, Masallı, İsmaillı, Quba, Xaçmaz rayonlarında bu tədbirlərin müddəti 2020-ci il 7 dekabr saat 06:00-dək uzadılır. Bakı metropolitenində sərnişin daşımanın fəaliyyətinə tətbiq olunan məhdudiyyət 2020-ci il 28 dekabr saat 06:00-dək uzadılır. 2020-ci il 21 noyabr saat 00:00-dan 28 dekabr saat 06:00-dək bütün ölkə ərazisində şənbə və bazar günləri ictimai nəqliyyatın fəaliyyəti dayandırılır. Eyni zamanda şənbə və bazar günləri həyata əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən aptek və ərzaq mağazaları istisna olmaqla digər bütün sahələr üzrə yerində xidmət dayandırılır. Noyabrın 21-dən etibarən xüsusi karantin rejimi qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda müvafiq qaydada tibbi maskalardan istifadə məcburi hesab olunur. Maskalardan istifadə qaydalarına nəzarət rejimi daha da sərtləşdirilir. Xatırladaq ki, müvafiq yerlərdə tibbi maskadan istifadə olunmaması və ya tələb olunan normalara uyğun taxılmaması qanunla müəyyən edilmiş qaydada məsuliyyət yaradır. Dünyada, o cümlədən Azərbaycandakı mövcud sanitar epidemioloji vəziyyəti nəzərə alaraq, yüksək risk qruplarına daxil olan 65 yaşdan yuxarı şəxslərin zərurət yaranmadan yaşayış yerlərini tərk etməmələri tövsiyə olunur. Kütləvi bir yerə toplanmaq qətiyyən olmaz. Biz hamımız bilirik ki, evlərdə cürbəcür tədbirlər keçirilir, insanlar bir yerə toplanırlar, biz bunu görürük, ətrafımızda da eşidirik. Yəni, və ailə içində ciddi şəkildə yoluxmalar var bugünkü gündə, siz özünüz də yəqin ki, bunun şahidisiniz. Bugünkü gündə ailələrlə, tam bir ailə şəkildə xəstəliyə yoluxanlar var və yenə də qeyd edirəm, gənclər hardasa evdə onu ev şəraitində müalicə olunurlar, yaşlılar isə mütləq olaraq xəstəxanaya və hətta intensiv terapiya şöbələrinə düşürlər. Ona görə də kütləvi toplanmayaq, qəti-qəti, xüsusən də qapalı bir məkanda biz toplanırıq, qəti qadağandır. Maskadan istifadə etməliyik, fiziki məsafəmizi saxlamalıyıq və dezinfeksiya edici vasitələrdən istifadə etməliyik. Təəssüf hissi ilə yenə qeyd edirəm ki, hələ bugünkü gündə hazır olan və tədbiqinə başlana biləcək peyvənd haqqında söhbət getmir. Bütün bu namizəd olan peyvənd vasitələri gələn ilə gözlənilir, gələn ilin hətta aprel ayına gözlənilir və ona görə də biz bu qışı sadəcə karantin rejimi və bütün bu əks epidemik tədbirlərə riayət eləyərək keçirməliyik. Həmçinin özəl sektorda və digər sahələrdə fəaliyyət göstərən qurum və təşkilatlara da işçilərin say həddinin 30%-ə azaldılması və digər əməkdaşların məsafədən iş rejiminə keçirilməsi tövsiyə edilir.